Bakıda bıçaqlama hadisəsi baş verib. Report xəbər verir ki, hadisə Nizami rayonunda qeydə alınıb. Belə ki, 1994-cü il təvəllüdlü Musayev Füzuliyə Zülfüqar oğlu Kamil Əliyev adına 61 nömrəli tam orta məktəbin həyətində mübahisə zəminində bıçaqlanıb. O təcili tibbi yardımın köməkli ilə xəstəxanaya çatdırılıb. Müayinə zamanı yaralıda sol sayıd və sol bazı nahiyələrinin 2 ədəd kəsilmiş deşilmiş bıçaq yaraları aşkarlanıb. Musayev əməliyyat olunub və reanimasiya şöbəsinə yerləşdirilib. Hadisənin təfərrüatı araşdırılır.